hal-hazırda biz Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü gözəl xanımımız Gülnar xanım gəlibsə, mən necə bu xanımla danışmayım? Xoş gəlib, səfa gətirdiniz Gülnar xanım. Xoş gününüzə gələn. Mən sizi təbrik etmək istəyirəm. Bugün bizim hər birimizin bayramıdır, Azərbaycan xalqının bayramıdır. Həm bayraq günümüz, həm bizim Şuşanın azad olunma xəbəri. Nə qədər xoşdur qulağa, yox? Oy. Günaydın Azərbaycan. Günaydın Azərbaycan milləti. Yurdumun, yuvamın, vətənimin mərd oğlu, mərd əskəri, mərd xanımı, hər kəs. Yəni, hal-hazırda, dünəndən bugünə hər kəs bir sözü deyir ki, sözlərlə ifadə etmək çətindir. Bu aiddir həm siyasətçiyə, bu aiddir həm bizim iş peşəmiz nədir? Natiklikdir. Biz gözəl danışırıq vəkillərimiz, hüquqşünaslarımız. Bu aiddir aparıcılarımıza, bu aiddir hüquqşünaslara. O qədər gözəl hisslər var ki, bax, hal-hazırda danışıram, geyimin altında dərim bir başqa cürdür. Yəni, doğrudan Firah xanım, bu o gündür ki, dünən, bugün, ümumiyyətlə, bax, bu start veriləndən o gündür ki, Azərbaycan yaşından asılı olmayaraq, cinsindən asılı olmayaraq hər birimiz bir yumruq olmuşuq. Dünənləri Ali Başkomandanımız, hamımızın fəxrimiz, bizim sevimlimiz, bizim sevdiyimiz. Yəni, danışıram, fəxr eləyirəm onunla. Fəxr eləyirəm ki, Azərbaycanlıyam. Fəxr eləyirəm ki, bu dövlətin vətəndaşıyam, bu dövlətin vəkiliyəm. Fəxr eləyirəm ki, bu məmləkətə aidən və şəxsiyyət vəsiqəmdə Azərbaycanlı yazılır. Çünki biz hamımız Şuşalıyıq, biz hamımız Zəngilanlıyıq, biz hamımız Bakılıyıq, biz hamımız Naxçıvanlıyıq, hər birimiz bu torpağın hər qramı, hər gülşəsi, hər bir addımı bizimdir. Bizimdir. Ona görə dünənləri, deməli, ailəm maşındaydı, balaca oğlum da maşındaydı. Balaca 2 yaş yarımda oğlum Qarabağ deyə qışqırır. Mən onun səsini yazmışam. Valideynimə deyirəm ki, utanmasam indi maşını saxlayıb oynamaq istəyirəm. Bəli, dünən elə etdilər də. Rəqs eləmək istəyirəm. İnanın ki, mənim qabağıma çıxsaydı, mən maşını saxlayıb rəqs eləyəcəkdim. Mən buradan bir xanım olaraq, bir ana olaraq bütün şəhid analarının, şəhid bacılarının, şəhid yoldaşlarının, şəhid ailələrinin qarşısında baş əyirəm. Gör siz nə cür oğullar bəxş eləmişsiniz dövlətimizə, məmləkətimizə, vətənimizə ki, sizlərin sayəsində biz bu cür qürurlu dayanmışıq hal-hazırda. Şəhid ölməz, vətən bölünməz, bizim şəhidimiz ölməz. Bizim millərlə mübarizimiz də olur, bizim millərlə poladımız da olur. Hər gün hər Azərbaycan oğluna adlar veriləcək, bu məmləkət bu yaşayacaq. Fəxr eləyirəm və bugünkü gün hər pəncərədə, hər eyvanda gördüyümüz, hər avtomobildə Fira xanım saçaqlanan, siz mənə neçə müddətdir də bilirsiniz, tanıyırsınız ki, mən bir ayrı cür vətənpərvər insanam. Neçə müddətdir ki, heç bir efirə dəvəti qəbul eləmirdim, açığı. Deyəndə ki, 9 noyabr sizi görmək istəyirik, günaydın Azərbaycanda. Şərəfdir, təşəkkür edirəm. Sizə də və mənə bu şərait üçün, bu gündə məhz mənim yada saldığınız üçün, məhz mənim o vətənpərvər hissimi siz də nəzərə aldığınız üçün sizə sonsuz təşəkkürümü bildirirəm həqiqətən. Çünki siz o şansı yaratdınız ki, mən bu efir vasitəsilə sevincimi, qürurumu, fəxrimi, təbriklərimi hər kəsə çatdırım, minnətdarım. Yəni, bu elə bir gündür ki, ikili bayram üst-üstə gəldiyinə görə insan bilmir ki, Şuşaya sevinsin, bilmir bayrağa sevinsin, bilmir Şuşaya ilə bağlı milləti təbrik etsin, yoxsa bayraq günümüzlə bağlı təbrik etsin. Mənim üçün əslində 3 dənə bayramdır. Çünki 27 sentyabrdan bütün bu hərbi əməliyyatlar start verilənlən, bütün əskərlərimiz bir yumruğa cəm olandan, bütün şəxsi heyət birləşəndən torpaqlarımız alınır. Bu günləri bizim sinəmizdə, bizim məmləkətimiz, himnimiz əsasında daşıdığımız bayraq, bayrağımızın günüdür, dövlət bayramımızdır və vətən nədir, Fira xanım? Vətən deyəndə hamımız ana deyirik də, vətən anadır. Səni vətən çağırır, səni anan çağırır. Bu günləri məni dünyaya gətirən valideynim, başımın tacı, nəfəsim, canım anamın dünyaya gəldiyi gündür. Bütün anaların qarşısında baş əyirəm. Bütün Azərbaycan anası mərhəmətli anadır. Azərbaycan anası fədakar anadır. Azərbaycan anası
her zulmə dözən anadır. Baş əyirəm bütün anaların qarşısında. Ana, mən səni çox istəyirəm. Ad günün mübarək. Həqiqətən də üçlü bayram dediniz, üç bayram üç bir-birinə birləşdi və nə yalan deyim, o cür gözəl deyir söylədiniz. İnsan yalnız qürur hissi keçirdi, hətta buradan balaca bir qəhərdə boğdu məni ki, qurban olaram analarımıza. Yaxşı ki, o cənnət analarımızın ayaqları altdadır. Yaxşı ki, analarımız var və bizim kimi Azərbaycan gəncliyi kimi namuslu, qeyrətli gənclər yetişdirir. Gəncləri dünyaya gətirir və həmin o gənclərin təlim tərbiyəsini Azərbaycan xalqının gələcəkdə hər hansısa başı problemi yaranan zaman, bir balaca dil kədərə düşən zaman o gənclər cəbhə bölgəsində əskərlərimiz, ön cəbhədə isə əskərlərimiz, arxa cəbhədə isə biz xanımlarımız onların daim arxasında dayaq oluruq. Günlər xanım, sizə və eyni zamanda ananıza məndən bir hədiyə, zəhmət olunca, idəmizin ətirini çatdırarsınız bizim anamıza, başımızın tacına. Dünənləri siz də prezidentin çıxışını izlədiniz, düzdür mü? Bax, o məğrurlu çıxışdan istəyirəm, siz də fikir bildirəsiniz. Fikir bildirim sizə dünəndən. Bu çox çətindir. Məni o insanın hər danışması kövrəldir. Türk qardaşlarımızın sözü olmasın. Zatən mən ona tək bu müharibəyə görə yox, illərdir mən o insanın fanatıyam. Yəni, kimsə deyəndir ki, Gülnar xanım, biz sizin fanatımızdır. Mən də bizim cənab baş ali komandanımızın fanatıyam. Nəyə görə? Mən o insana ilk günlərdən inanırdım. Siyasətdir, gözləyirdi, nələrisə gözləyirdi, hər birimizi qoruyurdu. Biz, bilirsiniz, o dərinlikləri bilə bilmərik, bu dünya miqyasında olan məsələlərdir. Sadəcə olaraq, dünənləri onun o geyimdə, o hərbi geyimdə ümumilli liderimizə ata, mən sənə vəsiyyəvi yerinə yetirdim deməsi və bilmirəm, siz tutduz, tutmadınız, o özü də kövrəldi mi deyim, o özüm, bilirsiniz, o hər dəfə düzdür, o bizim Ali Başkomandandır, o bizim prezidentimizdir, amma görünür ki, çox həssas insandır. Yəni, o illərdir bu insan fikir çəkir ki, o necə həyata keçirtsin ki, itkisiz, böyük bir səhvlərsiz, yanlışlıqlarsız Azərbaycan bütövlüyü bərpa olunsun və itki olmasın. Amma görəndən sonra ki, bu mümkün deyil. Bu çıxılmazdı. Biz buna, qız da oğlan da buna getməliydi. Bax, hamımız bunu deyirdik, illər boyu bunu deyirdik. Və mən sevinirəm ki, ürəyində az da olsa şübhə keçirdən, ürəyində az da olsa əsəbləşən ki, burada belədir, Qarabağ belə, Qarabağ belə. Bax, o insanlar sakitləşdi artıq ki, bax, sakitləşin də vaxtı var, məqamı var. Nə olar ki, indi hər şeyin bir məqamı var. Fəxr hissi keçirdirik. Bir dənə də söz deyəcəm, amma bu həqiqətdir və həqiqət olan hər şey gözəldir. Cənab prezident danışanda mənim oğlum təzə dil açır, deyir, o mənim dostumdur. Deyirəm, oğlum kimdir o? İlham baba. Yəni, o mənim dostumdur. Şaxlar da sevir onu. Yəni, körpəm radyoda gedirik, səsindən tanıyır. Deyirəm, kimdir oğlum? İlham baba. Cənab prezident dünənki çıxışında da, məğrurlu çıxışında da qeyd elədi ki, şəhidlərimizin qanı yerdə qalmadı. Biz, mən dünənləri, dünən də bugün də hamımızı göz aydınlığı veririk. Bu qalsın bir qırağa. Şəhid anaların gözü aydın olsun. Hamımızın gözümüz aydın olsun, qanımız yerdə qalmadı əlbəttə ki. Siz o Bərdədə rəqs eləyənləri gördünüz, siz o Gəncədə rəqs eləyənləri gördünüz. Bu nə demək idi? Bugünləri səhər verilişə hazırlaşarkən sosial şəbəkələrdə, İnstagramda baxdım. Bir yaşlı kişi əlinə alıb Azərbaycan bayrağımızı, deməli bu Targovuda. Fəvarələr meydanında bir rəqs eləyir, bir rəqs eləyir. İnanın ki... Verdi onu yayıma. Bax, mən onu görməmişəm, mən onu İnstagramdan izlədim. Əlimdə olsa, həmin məqam olsa, mən də onunla rəqs eləyərdim. Bu, cənab Ali Başkomandanımız hamımızı elə bir hiss yaşatdı ki bizə. Biz fəxr eləyirik ki, biz Azərbaycanlıyıq. Elə gəlin bərabər o zaman o hissi bir daha yaşayaq. Əziz bacılar və qardaşlar, bugün bu müjdəni mən burada, Şəhidlər Xiyabanında doğma xalqıma verirəm. Bu təsadüfü deyil, bu təbiidir. Bugün şəhidlərimizin ruhu qarşısında bir daha baş əyirəm. Bugün bəyən edirəm ki,
şəhərlərimizin qanı yerdə qalmır. Erməni vəhşiliyinin qurbanlarının, Xocalı qurbanlarının qanı yerdə qalmır. İntiqamımızı döyüş meydanında aldı. Əslində bir mövzu tamam başqa olmalı idi. Bugün biz sizlə tamam başqa bir mövzu müzakirə etməyəm. Amma nə edək ki, bugünkü günün o qədər xoşbəxtçiliyi var ki, o qədər özəli var ki, biz artıq digər mövzulara keçmək istəmirik. O bugünkü gün bayrağımızdan, qürurumuzdan, Azərbaycan xanımının gözəlliyindən, siz inşallah, bax Şuşamız azad olundu, o tamamilə bütün Qarabağımız, ərazi bütövlüyümüz bərpa olunduqdan sonra hansı əraziyə getməyi planlayırsınız? Şuşa, mən illərdir Şuşanı istəyirəm. Mən Qarabağlıyam. Mən Qarabağlıyam və Şuşamız, Şuşa Azərbaycanın ürəyidir də. Şuşa, Şuşanı istəyirəm. Amma fərq etməz. İşqal altında olan torpağımıza yerli sakinlər, əskərlərimizi demirəm. Maşınlarla daxil olanda, orada addımlayanda hər qarışı bizə şirin olacaq. Fərq eləməyəcək bizim üçün bu Şuşadır, Ağdamdır, Zəngilandır, Kəlbəcərdir. Bizə fərq eləməyəcək, Firah xanım. Çünki mən sizə belə bir şey deyim də, biz illərlə bunu özümüzdə dondurmuşuq sanki ki, vaxtı gələcək, həllini tapacaq, vaxtı gələcək, həllini tapacaq. Cəmaat içində, cəmaat orada olmayan insanın da qəlbi qırığıydı, qəlbi sınığıydı. Orada heç oranı görməyən insanın da, misal ki, mən 6 yaşında Cıdır düzündə olmuşam, ondan sonra oranı görməmişəm. 6 yaşında sonuncu dəfə oranı gördüyümdür. Və 30 ildən sonra bu start verildi bu. Yaddaşınızda nəsə xatirinizdə qalıb? Yəni 6 yaşlı uşağın da az qalır xatirində, amma qalıb. Var, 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 var. Orada bir dağ var idi, o dağın başında restoran var idi. Orada gözəl, səhər-səhərdə, amma xatirələrdən danışırsınız, gözəl kebab çəkilirdi. Belə, təbii ki, mən uşağam, indi mən onu müqayisə eləyə bilmərəm. Yadıma gəlir ki, üzü aşağıydı və mən oradan yıxılmışdım və valideynlərim qorxmuşdular. Bax, o xatirələrim var ki, ora gedirdik, masanın altına qardaşımla girirdik, qonaqların başına oyun açırdıq, biraz dəcəllik eləyirdik. Uşaq, adı üstündə uşaq. Belə bir xatirə. Çətir şəlaləsində heç olmuşsunuz, yoxsa yox? O mənim yadıma gəlməz, Firah xanım. Mən çox körpəydim. Mən çətir şəlaləsini ilk gördüm və vuruldum, aşiq oldum ona ki, sən demə çətir şəlaləmiz də bizim var imiş. Ancaq şəkillərdə heç görməmişdik bugünə qədər. Yeri gələndə indi görürük və sevinirik ki, nə qədər gözəl diyarımız var. Şəkillərdən həsrətində, şəkillərdən aşiqi Allah-u Teala tez bir zamanda, maksimum tez bir şəkildə, minimum itki ilə hər bir nə bilmək, hər bir xəbəri oxuyanda, hər dəfə Instagrama girəndə insan qorxur ki, ay Allah, bir dənə kəş qabağıma şəhid xəbəri çıxmasın, ya Rəbbim, kəş qabağıma şəhid xəbəri çıxmasın. Amma harada ki müharibə var, harada ki mübarizə var, harada ki mücadilə var, bu qaçılmazdır. Və aşiq olduğum, deməli, Türkiyə millətinin Ali Baş Komandanı, belə deyək, deyir ki, qan tökülməzsə, torpaq vətən olmaz. Biz onu hamımız millət olaraq indi başa düşdük, ya bəlkə mən indi başa düşmüşəm, bilmirəm. Bilirsiniz, hər kəsin adından danışmaq çox çətindir. Azərbaycan hər zaman özünü bildi biləli müxtəlif mübarizələrdən keçib. Azərbaycan hər zaman, necə sizə deyim, arzu olunan diyar kimi bizim sərvətlərimiz gör. Nə qədər bizim sərvətimiz var? Gör, bizim nə gözəl diyarımız var. Torpağımızın altı, üstü, hamısı başdan ayağa bəs laldır, cəvahiratdır. Bu, heç bir məbləqlə ölçülməyən hamısı vardır da Azərbaycan. Ömür boyu bizim bütün yan ölkələrində, istənilməyən ölkələrində gözü Azərbaycanda olub. Ona görə müxtəlif illərdə, əsrlərdə hər zaman Azərbaycan müxtəlif mübarizələrdən keçibdir. Nəzərə alsaq ki, siz hüquq bölmə, yəni hüquq tərəfdən daha çox dövlətə, ictimaiyyətə xidmət edirsiniz. Azərbaycan bu ərazi bütövlüyünün bugünə kimi bəzi ölkələr var idi ki, qəbul etmirdi. Bəli. Yəni hüquqi müstəfidə bunun üzərində çoxlu araşdırmalar, daha sonra tədqiqatlar aparılıb və dünya ictimaiyyətin bu çatdırılıb. Siz bu barədə nə düşünürsünüz? Məhkəmə qətnaməsi çıxarılanda, məhkəmə qətnaməsi çıxarılır, bax, hal-hazırda mən öz dövlətimizdən danışıram, məhkəmə qətnaməsində yazılır, çıxarılır Azərbaycan dövlətinin adından və fiziki hüquqi vəzifəli şəxslərə hər kəs üçün bunun icrası məcburidir.
Həmən o qətnamələrdən BMT, Birləşmiş Millətlər Təşkilatları tərəfindən neçə dənə qətnamə çıxarılıbdı və Ali Baş Komandan ancaq, mən çox sevirəm bu onu deyəndə, deyir ki, biz Azərbaycan olaraq, dövlət olaraq tək başına Birləşmiş Millətlər Təşkilatlar tərəfindən çıxarılan qətnamələri tək icra edirik, düşünün. Mən bu danışdığım sözlərin mahiyyətini... Nədə ki, xəlaş olmalıdır ki, dünya ictimaiyyəti buna susmasın. Varsa, bu sözlərin dərinliyinə varsa, yəni bütün millətlər birləşdi, oranın üzvləri birləşdi və belə bir qərara gəldilər ki, bu verilməlidir də, bu bizə mənsubdur, bu bizim parçamızdır, bu bizim torpağımızdır. Və durmadan deyir, biz öz ərazimizdə döyüşürük, biz öz namusumuza görə döyüşürük, torpaq namusu da öz qeyrətimizə görə. Öz gəlinlərimizə görə, öz qızlarımıza görə, öz torpağımıza görə, öz balacalarımızın gələcəyinə görə biz vuruşuruq. Biz bəs nəyə görə vuruşuruq ki? Bugünləri sən mənim torpağımın 20%-ni işğal elə, sabah 30%-ni işğal elə, birisi gün deyəcəksin ki, sən mənimsən. Yoxdur elə bir şey. Cənab Ali Baş Komandan demişkən, nə oldu bəs? Nə oldu bəs? Nə oldu bəs? Bizim öz aramızda, dostlarımızın arasında ən sevimli kəlməyə çevrilib. Yəni, o insan... Bu qədər qısa müddətdə hər kəsin qəlbinə, hər kəsin anlayacağı dildə, hər kəsin anlayacağı şuarlarla danışır hər gün. Qarabağlı qızının çıxışı bu cür olmasaydı, inandırım sizi ki, Azərbaycan bu dəqiqə öz qadınları ilə, xanımları ilə, bəyləri ilə qürur duymazdı. Çünki biz Azərbaycanlıların qanında bu cür Qarabağlı qızların, deyək ki, bizim Şuşalı qızlarımızın Laçınlı, Kəlbəcərli, Bakılı, fərq eləməz. Azərbaycan xanımı mərd xanımdır. Azərbaycan kişisi mərd kişidir. Sadəcə biz o itkiləri verməməyə görə dözürdük. Bizim rəhbərlərimiz itki olmasın deyə, ölüm olmasın deyə, analar gözü yaşlı qalmasın deyə dözürdü, səbr elirdi. O danışıq, bu danışıq, özü demişkən, artıq danışıqlar artıq fayda vermədi. Artıq o masalar, masa ətrafında hamı toplandı, imzalar, sənədlər, necə özü deyir cənab Ali Baş Komandanımız, gəldilər, ən naz neymətli yeməklərimizdən yedilər, ən gözəl atellərdə qaldılar, yaxşı yol getdilər. Nə dəyişdi? Heç bir şey dəyişmədi. Gözəl söylədiniz ki, nə oldu Paşinyan? Belə bu kəlmələrlə də dostlar, bugün sizlə sağollaşırıq, çünki Qarabağlı qızının deyəcəyi ürəyində olan sözlər çoxdur. Bu sözləridir, nə qədər desək az olacaq. Amma unutmuşsunuz ki, indi bir neçə dəqiqədən sonra xəbərlər başlayacaq və Azərbaycanda və dünyada başlamış. Ən son xəbərləri Space xəbərin təqdimatında mütləq öyrənin, baxın, bilin, məlumatlı olun və məlumatlı olun ki, artıq Azərbaycan, bütün Azərbaycanın ərazi bütövlüyü bərpa olunmaqla biz düşmənimizin ürəyinə sipəri elə salırıq ki, o sipərdən onlar əminəm ki, bir daha ayrıla bilməyəcəklər.